Salam dəyərli izləyicilər, Nərimanov rayonunda keçmiş İnqilab küçəsi indiki Həsən Əliyev küçəsində 17 mərtəbəli binanın 10-cu mərtəbəsində 2 otaq studio mənzili təqdim edəcəm sizə. Mənzilimiz 85 kvadratdır. Buradakı proyektlər 2 otaq studio deyildir. Yəni bir otaqdan 2 otağa düzəlmə deyil. Çəkilişdə də özünüz görəcəksiniz. Sənəddə də mənzil 2 otaq gedir. Belə bir mənzilimiz çıxıb satışa. Mənzilimiz təmir olunub və təmirdən sonra yaşayış olmuyor. Adət olaraq başladıq dəhlizdən, giriş qapımızı göstərək. Lüks bir təmirdir, ideal bir təmir olunub, çox səliqəli, sadə, ağ, işıqlı, çox gözəl bir mənzildir. Giriş qapımız elektrik kultatorları, elektrik xətləri, internet çıxışları, buradan hamısı mənzilə daxil olub və lüstrumuz asılı vəziyyətdə, ağ qapılar, giriş kapısında gördüğünüz üzü değişir, ağ kapılar koyulub. Mənzilimiz çok şıqlıdır. Polları dəhlizdə qranitlərdən istifadə olunub. İsti poldur, keyfiyyətli aboylardan, patolog işləmələri, çok güzel spotlar və küncüklər hamısı gipsdir, yəni əl işidir, yerində çəkilib, alınıb, bura vurulma deyil. Hamısı keyfiyyətli işlənib, yəni təmin izah eləməyə çalışıram. Keyfiyyətli bir təmirdir. Bir dənə geniş hamam otağımız var. Böyük bir sanuzeldir. Tam təmirli, çox gözəl və yaşayış olmayan bir mənzildir. Qranitlərdən istifadə olunub. Pollar istipol, çox zövqlü. Duş kabin, unitaz, moydadır, şulkası, hamısı qoyulub. Və asma tavandan istifadə olunub, havalandırma sistemi. Hamısı ideal şəkildə işlənib. Və qarşıda bizi nə gözləyir? Deməli, mətbəxə buradan da girmək olur. Ona otağından da daxil olmaq olur. Bir dənə də geniş yataq otağımız var. Daxil olaq qonaq otağına. Mənzilimizin qonaq otağıdır. Daxil olduz. Pollar laminatdan istifadə olunub. Paket qiymətli olan laminatdır. Gələndə ev yəsizsə izah eləyəcək. Yəni, bağlı laminatdan istifadə olunub. Ağ laminatdır, o da evin dizaynına uyğun. Ona görə laminat vurub ev yəsi. Bayaq elə izah elədi mənə. Üstümüz, pərdəmiz asılı vəziyyətdə. Bir dənə geniş eyvanımız var. İstilik sistemimiz kombi. Radiatorlarımızı görürsünüz. Hamısı işləyə vəziyyətdədir. Qaz verilib binaya. Qaz var. Sənədimiz kupçadır. İpoteka yararlı müştərilərdə bu mənzildən yararlana bilər. Elektrik kupları. TV çıxış, internet çıxış qonaq otağında qoyulub, divanınızı, yumuşaq dəstinizi, o üçüncə yemək masanızı pəncərənin ağzına qoya bilərsiniz. Və bayaq da demişdim, buradan ikili qapı var, mətbəxə daxil olmaq olur, studiya tipli iki otağı sayılır bunlar, sənəddə də elə gedir. Və mətbəx mebelimiz tam quraşdırılmış vəziyyətdə, içi geniş, soyuducu. Burada geniş bir soyucu üçün yer qalıb. Qaz peti, aspirator, moydadır, hamısı qoyulub. Mətbəx mebelimiz keyfiyyətlidir. Tam istəyə uyğun, səliqəli quraşdırılıb. Və yataq otağımız kifayət qədər geniş. Radiator qoyulub, kombi aparatlarını, radiatorları qoyulub. Lüstrumuz, pərdəmiz tam asılı vəziyyətdə, bütün otaqlarda kondisionerlərin elektrik xətləri atılıb hamısı və taxtın yeri burada nəzərdə alınıb, yataq otağında üzbəz, TV çıxış, internet çıxış, elektrik qutusu qoyulub və burada belə bir künc qalıb, zəhmət olmasa o küncdən çəkək.
Burada gardırov mebeli yığa bilərsiniz. Divarın içində çox geniş bir burada yer qalıb. Şkaflarınızı burada içinə daxil ola biləcəyiniz bir gardırov burada yığa bilərsiniz. Yataq otağında. Bu da mənzilə özəllik katı əlavə bir yerdir. Və bayaq izah eləmişdim. Demişdim koridordan da mətbəxə daxil olmaq olur. Gələn buradan da daxil olaq göstərim sizə. Xanımlar burada iş görəndə buradan qapını bağlasaz, qonaqlardan ayrılırsınız. Yəni dəhlizə buradan da girib çıxmaq olur. Bu da sağ olsun dizaynerlər, ev sahibi. Yəni bunu bunlar düzəldiblər. Yəni çox gözəldir, ideal şəkildədir. Və sonda sizə qiymət barədə məlumat verim. Bina yerləşir Həsən Əliyev küçəsi, İnqilab küçəsi Asan xidmətinin yanında. Bu 7 mərtəbəli binanın 10-cu mərtəbəsindədir. 85 kvadratlı mənzilimiz, 2 otaq studiya gedir mənzil. Yəni qanunla, yəni sənədlə bu binada, bu proyektlər 2 otaq sayılır, ancaq studiya tiplidir. Ev sahibi ancaq ayrılıb, mətbəxi qonaq otağından ayrılıb, studiya kimi qalmayıb. Yəni görürsünüz, istəsəz buradan da qonaq otağına daxil ola bilirsiniz, dəhlizdən də daxil ola bilirsiniz. Qiyməti start olaraq 210 min manatdır. Real alıcılara ev sahibi dedi gəlsin. Görüşüm, endirim eləyəcəm, heç kimin narazı salmayacağım. Növbət çəkişlərdə görüşərik, sağ olun.